Yazırsınız ki, torbada top məsələləri. Aman da gözəlim. Torbada top məsələləri. Yazırsınız. 8 ağ. 5 mavi. 7 qara top var. Torbaya baxmadan ən azı neçə top çıxartmaq lazımdır ki? Qara top çıxmış olsun. Diqqətlə qulaq asın. Deyir ki, torbada 8 dənə ağ topum var, 5 dənə mavi topum var, 7 dənə qara topum var. Ən azı deyir, mən torbadan neçə top çıxartmalıyam ki, qara top hökmən olsun, yaxud da qara top çıxmağına əmin olum ki, bu top qara topdur. Aha, indi qulaq asın, izah edirəm. Mən, məndən qara topu soruşduğuna görə mən qara topu tulluyuram qırağa. 7 dənə qaranı tulluyuram qırağa. 8 dənə ağ topla 5 dənə mavi topu cəmləyirəm. Deməli, o biri də üstünə gəlməli. O da bir mənim ehtimalımdır. Üstünə də bir gəlirəm. Qutardı, getdi. Təkrar edirəm. Məndən qara topu soruşduğuna görə qara topu tulluyuram qırağa. Yerdə qalan ağ topla mavi topu cəmləyib üstünə bir gəlirəm. O bir də mənim ehtimalımdır. Həmişə. Yazın. Bu birinci qayda. Bu birinci qayda. Sonra növbəti məsələni yazaq. Növbəti məsələni yazaq. 12 qırmızı. Qısa-qısa yaz, ne? Dəstə xətt düzmürük biz burada. 12 qırmızı. 8 sarı. 10 narıncı top var. Şərtdə görək nə deyir? Torbaya baxmadan ən azı neçə top çıxartmaq lazımdır ki? İkisi qırmızı rəhdə olsun. Təkrar edirəm. 12 qırmızı, 8 sarı, 10 narıncı top var. Torbaya baxmadan ən azı neçə top çıxartmaq lazımdır ki, ikisi qırmızı olsun. Əziz həmkarlar, məsələdə qırmızı topu soruşduğuna görə mən məsələdəki qırmızı topu tulluyuram qırağa. 12 qırmızını tulladım qırağa. Deməli, 8 sarı ilə 10 narıncını topluyuram. 2 qırmızı dediyinə görə üstünə də 2-ni gəlirəm. 10 üstə gələk 8, üstə gələk 2. Cavab 22-dir. Bax belə. Məndən soruşan topu tullamalıyam. Və ikisi deyirsə hökmə, məsələn, qırmızı olsun, ikisi deyirsə ikisinin üstünə gəlməlisən. Ay, sağ ol. Yazın. Növbəti qayda. Məsələdə yazın. Məsələdə hər rəngdən sözü varsa, siz sağ olun ay mənim. O nədir məsələ? Mənim vəzifə borcumdur. Məsələdə hər rəngdən sözü varsa, hər rəngdən çox olan topları götürüb cəmləyirsən. Bax, deyirəm, hər rəngdən sözü varsa, çox olan topları götürüb cəmləyirsən, buradan özümə baxıram, özümü çəkirəm, buradan sizlə danışıram. Yerdə qalan topu da üzərinə gəlirsən. Qulaq asın. Məsələn, deyir ki, 14 sarı, qısa-qısa yazın. 7 mavi, 10 qara top var. Ən azı
Neçə top çıxartmaq lazımdır ki? Təkrar edəcəm. 14 sarı, 7 mavi, 10 qara top var. Ən azı neçə top çıxartmaq? Deyirəm də, deyirəm, mənim səsi aşmayın. 14 sarı, 7 mavi, 10 qara top var. Torbaya baxmadan ən azı neçə top çıxartmaq lazımdır ki, hər rəngdən olduğuna əmin olun. Hər rəngdən olduğuna əmin olun. Əgər cümlədə hər rəngdən sözü varsa, əgər cümlədə hər rəngdən sözü varsa, məsələdəki çox topları götürüb cəmləyirsən və məsələdə verilən ədəd üstünə gəlirsən. Məsələn, burada çox topum sarı topdur, bir də qara topdur. Deməli, mən sarı topla qara topu cəmləyirəm, yəni 14 ilə onu cəmləyirəm, üzərinə də bir gəlirəm. Üzərinə də bir gəlirəm. Çünki o bir də mənim ehtimalımdır. 14 üstə gələk 10 üstə gələk 1. Deməli, mənim 25 ədəd topum var. Hər rəngdən sözü varsa, məsələdəki böyük topları cəmləyib, üzərinə bir gəlirsən. Bir də hökmən, yəni ehtimaldır. Bunu sizə heç arda öyrətməyəcəklər. Ha, diqqətlə baxın. Növbəti məsələyə gedirik. Müəllimə, qaydanı deyərdiniz daha. Əgər məsələdə hər rəngdən sözü varsa, məsələdəki çox topları cəmləyirsən, üzərinə də verilən ədədi gəlirsən. Dördüncü səfərdir deyirəm, dördüncü səfərdir, təkrarlayıram. Növbəti məsələni yazırıq. Yazırsınız. 10 ağ, 15 qırmızı, 9 yaşıl top var. Torbaya baxmadan neçə top çıxartmaq lazımdır ki, hər rəngdən 2 ədəd olsun. Hər rəngdən 2 ədəd olsun. Deməli, mən məsələdəki çox toplarımı cəmləyirəm. 10-la 15-i cəmləyirəm. Hər rəngdən 2 dediyinə görə üzərinə də 2 gəlirəm. 10 üstə gələk 15, üstə gələk 2. Cavab 27 top. Təkrar edirəm. Çox sayda olan toplarımı cəmləyirəm. Və hər rəngdən 2 ədəd dediyinə görə 2-ni də üzərinə gəlirəm. Mən bu YouTube izahı atacağım sizə. Heç kəs atmayın, oldu. Çünki özümü çəkirəm də. Ayıbdır, kimsə məni görməsin. Saçım başım nə gündür. Sonra növbətini yazırsınız. 10 sarı yazın. 10 sarı. Bəli, müəllimə. 10 sarı. 12 mavi. 9 ağ top var. İndi məsələdə eyni rəngdən söz olanda nə tər olur? Yazın. Eyni rəngdən 3 ədəd olsun. Deyir, torbadan neçə top çıxartmaq lazımdır ki, eyni rəngdən 3 ədəd olsun. İndi bunu yoluna qulaq asın. Ay müəllimələr, burada məğzi tutmaq lazımdır. Əgər məsələdə eyni sözü varsa, mənə deyir ki, 3 ədəd olsun, düzdür? 3 ədəd deyir də. Deməli, mənim burada 3 ədəd deyirsə, bax, mənim 3 ədəd topum var. Diqqətlə qulaq asın, bax, belə xətlə. Yo, səhvdir. 3 ədəd topum var. 3 ədəd deyir olsun, bax, 1, 2, 3. Bir də mənim ehtimalım. Diqqətlə qulaq asın. Bu 3-ü bir vahid azaldırsan, bura 2 yazırsan, burada 2 yazırsan, burada 2 yazırsan,
Burada bir yazırsan. Qurtardı, getdi. 2 üstə gələk, 2 üstə gələk 1. Təkrar edirəm. Əgər məsələdə eyni sözü varsa, 3 ədəd deyir də. Bunu elə bil ki 3 dənə ədəd deyir də, 3 dənə ədəd. 3 dənə ədədi 3-ü bir vadə azad, burada 2 yaz, burada 2 yaz, burada 2 yaz. Bu bir də hökmən sənin də, yəni ehtimalın olsun. Qurtardı, getdi. Cəmləyirsən 2 üstə gələk, 2 üstə gələk, 2 üstə gələk 1. Təkrar edirəm. Əgər məsələdə eyni sözü varsa, eyni rəhdən 3 ədəd olsun deyir. Deməli, eyni ədəd, eyni ədəddən 4 ədəd etsəydi, mən bura 4-ü bir vahid azaldım, 3, 3, 3, 1 yazardım. Mən başa düşürsünüz nə demək istəyirəmsə? Fikrim çatır sizə? Başa düşməyən varsa desin. Mən bir dəfə də təkrar edirəm.